44 günlük vətən müharibəsində igidlərimiz ən ali zirvəyə yüksəldi ki, ondan ötəsi yoxdur. Şəhidlik zirvəsi. Şəhidlik itki deyil, qazancdır. İnsan ömrünə mütləq hakim olan ölümün ən ləyaqətsi, ən şərəflisidir şəhidlik. Tarixə, əfsaniyə çevrilən hadisədir şəhidlik. Bugün vətən müharibəsi şəhidi Rəşad Zeynalının 24 yaşı tamam olur. Könüllü olaraq haqq savaşına qoşulan 3000 şəhiddən biridir. Ailəsi, müəllimləri, dost tanışları onun doğum gününə toplaşmışdılar. Bizim gəzməli yerimiz, ziyarətimiz onun özüdür, deyən şəhidin atası Qiyas Zeynallı oğlundan danışdı. Rəşadı tanıyanlar bilir o necə oğlu idi. Ailəsini sevən, vətənin sevən. Oxumaq istəyirdi, magistr oxumaq istəyirdi, universiteti qutarmışdı. Ancaq ona baxmayaraq, əskəriyin bitməsinə 3 gün qalmış müharibə başladı. Heç nə fikirləşmədən ön cəhbiyə atıldı, könüllü olaraq. Fəxr edirəm oğlumla. Fəxr edirəm ki, belə bir qəhrəman oğlun atasıyam. Dünyaya vətən sevgisi ilə göz açsaq da, vətəni necə sevmək lazım olduğunu həm də müəllimlərimizdən öyrənirik. Onun xətrini hamımız çox istəyirdik. Hamımız, müəllimələr, uşaqlar, hamımız, bütün kollektivimiz. Yəni elə bir uşaq bəlkə də mən inanmıram ki, bir də belə bir həyata gələ. Cəbrayıl, Qubadlı döyüşlərində iştirak edən Rəşad Zeynallı oktyabrın 8-də şəhidlik zirvəsinə ucalıb. Ölümündən sonra vətən uğrunda, Cəbrayılın azad olunmasına görə, Qubadlının azad olunmasına görə cəsur döyüşçü medallar ilə təltif edilib. Yəni, yoxluğu ilə hələ də barışa bilmirik. Çox yaxşı dost idi, çox yaxşı sirdaş idi, çox yaxşı qardaş idi, çox dürüst idi. Döyüş yoldaşlarının xatirəsində isə Rəşad Zeynallı tam fərqli xüsusiyyətləri ilə qalıb. Onun qəhrəmanlığının, döyüşdə göstərdiyi şücaətin canlı şahidi də onlar. Bir yerdə xidmətdə olmuşaq Hacabəddə və döyüşün son dəqiqəsinə qədər də bir yerdə döyüşə getmişik, Çin-Çinə döyüşə getmişik. Biz öyrə Cəbrayıl istiqamətində gelində, Qubadlı istiqamətində gelində, biz artıq Cəbrayıldə yaralandıq, düşmən ateşinə tutulduq. Birinci münavimiyyət nəticəsində Rəşad da yaralanmışdı, mən də yaralanmışdım. İkinci münavimiyyət nəticəsində artıq Rəşadı şəhid oldu. Torpaqlarımızın azadlığı və bütövlüyü uğrunda canını qurban verən şəhidlərimiz heç zaman unudulmur və unudulmayacaq. Vətənim üçün elə qəhrəmanlıqlar edəcəm ki, hər kəs şəhərin mərkəzi küçələrində mənim adımı görə biləcək deyildi, şəhid Rəşad Zeynallı. O sözünü tutdu. Bugün onun adının həkk olunduğu barelyefin açılışıdır. Şəhidin ömür yolundan bəhs edən Rəşadətli Ömür sənədli filmi də nümayiş olundu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Ayşən Cümşüdova, Elçin Tağıyev, Mədəniyyət Xəbərləri.